Araba Ramazanov indi Inter'in hücumunu devam ettirir. Onun ötürməsi Fuad Bayramov anca İlqar Qurbanov araya girdi və topu komandasına qazandırabildi. Təbii ki, bu da nədən irəli gəlir? Eldor mənə ilə gəlir ki, çempionatımızın ərəli Reynaldo Silva qapçı ilə üzbəli çıxacaq. Reynaldo Silva qapçı ilə üzbəli çıxır və hesab açılır. Reynaldo'nun qolu 1-0 Qarabağ öndədir. Çox gözəl uzun ötürmə və Reynaldo mənə gəldi ki, əvvəlcə topu Səlahi Dağayevin başı üzərindən tora göndərməyə çalışacaq. Amma bunu etmədi, özü irəlilədi və dəqiq zərbə qapıya. Sağ ayağının içi ilə mükəmməl vurdu. Heç edə bilməli bu episodda Inter qapısı 1-0. Artıq 11-ci dəqiqədə hesab açılır. Episodun təkrarına uzun ötürmə oyundan kənar vəziyyəti yoxdur. Reynaldo və ağır mərkəz müdafiəçiləri Xizinaşvili baxmayaraq ki, böyük təcrübəyə malikdir, amma çox ağırdır. Ötən mövsümdə biz bunu şahid olurduq. Yəni, belə ağır mərkəz müdafiəçiləri mübarizədə Reynaldo üçün əlinə yaxşı imkan düşür. Öz sürəti hesabına irəliləmək baxımından.